Sara xanım, sizin şirkət sosial sahibkarlıqla məşğuldur. Hansı sahələrə fokuslanmışsınız? 2017-ci ildə bu sosial biznesi yaradılanda bizim əsas məqsədimiz fiziki məhdudiyyəti olan qadınları işlə təmin etmək idi və onlar hal-hazırda vegan, glutensiz və süni şəkərsiz şirniyyatların hazırlanmağı ilə məşğuldular. Yəni sizin şirkət şirniyyatları düzəldir, əməkdaşlarınız fiziki məhdudiyyəti olan insanlardır. Qadınlardır, bəli. Burada iki məqsəd var, həm biznes məqsədi var, həm də işlə təmin etmə məqsədi var. Hansı daha çox ağırlıq göstərir? Sosial sahibkarlıq iki qarpızın iki əldə tutmasına bərabərdir. Yəni, bu balansı düzgün tutmaq çox vacibdir. Çünki biz əgər kommersiyanı daha üstün tutsaq, onda sosial dəyər itir. Sosial dəyəri biz itirsək, həmin biznesin heç bir davamlılığı biznes olmayacaq. Biznes olmur. Bəli. Ümumiyyətlə, neçə ildir bu fəaliyyətlə məşğulsunuz? 5 ilə yaxındır ki. 5 ilə yaxındır. Bəli. Nə baş verdi ki, siz Azərbaycanda bu sahədə biznes qurmaq istədiniz? 2014-cü ildə Almaniyada təhsil alanda DAT təqaüdünün finalçısı olaraq mən orada müxtəlif tələbələrin sosial biznes layihələrinə baxırdım, müşahidə edirdim və onlar nə edirdilər? Onlar kiçik sosial layihələr icra edirdilər və daha sonra onu sosial bizneslara çevirdilər. Bu müşahidə mənim üçün o qədər maraqlı idi. DAD təcrübəsi sizə kömək elədi. Azərbaycana gətirmək istədim. Çox əla. Bəs necədir bu 5 illik fəaliyyətinizi qiymətləndirsəz? Düzgün yoldasınızmı? 5 il əvvəl ümumiyyətlə sosial sahibkarlığı insanlar arasında soruşanda onların ilk ağlına gələn sosial mediada qurulan bizneslər gəlirdi terminologiya olaraq. Amma qarışdırırlardı. İndi, bəli, çünki ilk ağla gələn sosial sahibkarlıq, yəni sosial media ilə əlaqələndirdilər. Amma indiki zamanda maarifləndirmə daha güclü olduğuna görə, daha layihələr çox olduğu üçün həm dövlət dəstəyi var, həm böyük şirkətlər dəstəyi olduğu üçün sosial sahibkarlıqda kifayət qədər böyük irəliləyiş var. Neçə işçiniz var? 20. 20 işçiniz var. Neçə adda məhsul hesab edirsiniz? 40-dan çox. 40-dan çox. Və bu məhsulların hər biri ekoloji məhsullardır. Bəli, ekoloji cəhətdən biz çalışırıq ki, hər zaman ətraf mühiti düşünək, hətta qablaşdırmasını da biz çalışırıq ki, heç bir plastikdən istifadə olunmasın ki, ətraf mühitə minimum zərər olsun. Bəs müştəri nöqtəyi nəzərindən, müştəriyə çıxış eləyəndə, müştəriyə məhsulunuzu təqdim eləyəndə sosial biznes olduğunuz müştəriyə təsir edirmi? Alış qabiliyyətini daha da asanlaşdırırmı? Müştəri üçün ən vacib məhsulun keyfiyyətidir. Əgər məhsul keyfiyyətli deyilsə, sosial dəyər insanlar üçün önəmli olmayacaq. Əgər sosial dəyər daha üstün olacaqsa, bu artıq xeyriyyəçilikdir və biz bilirik ki, xeyriyyəçilik üstün, yəni davamlı deyil. Və məhz sosial sahibkarlığı da xeyriyyəçilikdən ayıran cəhət odur ki, sosial sahibkarlıqda çox vacibdir ki, məhsul keyfiyyətli olsun ki, biznes olsun. Ona pul verən olsun və öz-özlüyündə bu sosial fəaliyyət olsun. Satışlar davamlı olsun, gəlir davamlı olsun ki, o da sosial təsiri daha çox təsir göstərə bilsin. Biz bu fəaliyyətdə sizə çox ürəkdən uğurlar arzulayırıq. Çox sağ olun.